Əvvəli rəhmət, ortası məğfirət, sonu cəhənnəm əzabından qurtuluş olan Ramazan ayında sizləri xoş gördük, əziz müsəlman bazı qardaşlarımız. Bugün yenə biz Ramazan ayına bağlı söhbət aparacağıq. Verişimizin qonağını mən sizə təqdim edirəm. Naxçıvan şəhər Heydər Məscidin imamı, ilahiyyatçı Şahin İsmailovdur. Şahin mən verişimizə xoş gəlmişsiniz. Bugün hər birimiz yəni Ramazan ayının fəzilətlərindən, onun mahiyyətindən, qüdrətindən, gücündən hər birimiz haliyik. Yəni ilahiyyatçı tərəfindən hər zaman ətraflı şəkildə bizim tamaşaçılarımıza məlumatlar verilir. Əvvəlcə bugün istəyirik ki, müqəddəs kitabımız Quran-ı Kərim olan Bəqərə surəsinin 183-cü ayəsindəki iman gətirənlərin məqsədləri kimlərdir? Bax, bunlara bir aydınlıq gətirmənizi xahiş edərdik. Həm də biz bilirik ki, Ramazan ayının qədir gecələrində Quran-ı Kərim nazil olmuşdur. 23 il ərzində hissə isə indirilmişdir. Bu baxımdan həmin ayəyə, yəni Bəqərə surəsinin 183-cü ayəsinə bir nəzər salaq. Rəhman və rəhim olan Allahın adı ilə öncəliklə Ayvanız xanım sizi və bizi izləyən tamaşaçıları mübarək Ramazan ayı səbəbiylə hər birisini təbrik edirəm. Mübarək bir ayın içərisindəyik. Allahın rəhmətinin səmadan yağış kimi yağdığı bir ayın içərisindəyik. Allah təala bütün oruçlarımızın oruçlarını qəbul eləsin. Bütün xeyir iş görən vətəndaşlarımızın xeyir işlərini qəbul eləsin. Uca Yaradan kitabında buyurur ki, Bismillahirrahmanirrahim Ya eyyühellezine amenu Kutiba aleykumussiyam kema kutiba alellezine min qablikum leallekum tettequn Sadaqallahu aliyyul azim. Ayet sizin verdiğiniz sualla başlayır. Ya eyyühellezine amenu Ey iman getirenler. Burada Allah Teala fikir versəz, Quran-ı Kerim'də xitab bir neçə cürə var. Ey insanlar deyə bir xitab var. Ey iman gətirənlər deyə bir xitab var. Demək ki, Allah Taala bu oruc tutmağı bütün insanlardan istəmir. Bütün insanlara əmr etmir. Ey iman gətirənlər deyir. Ey iman gətirənlər, yəni Allaha iman gətirən, onun göndərdiyi peyğəmbərlərə iman gətirən, onun göndərdiyi kitablara iman gətirən, cənnətə, cəhənnəmə iman gətirən, diriliş gününə iman gətirən, mələklərə iman gətirən, qəza və qədərin Allah tərəfindən olduğuna iman gətirən, təbii ki, insanlardan istəyir. Bir insan ümumiyyətlə inanırsa, əgər oruç tutur, bir insan inanmırsa, yəni ona oruc, onsuz da tutsa belə oruc sayılmaz o. Birisi, niyyət önəmlidir burada. Sən nə üçün? Bax, bütün gördüyümüz işlərdə bir amal var, məqsəd var. Allahın bizə əmr elədiyi və ya bizə istiqamət verdiyi, məsləhət bildiyi işlərdə bir məqsəd olmalıdır, bir amal olmalıdır. Bu işi görürük, namazı qılırıq, niyə qılırıq? Hər birimiz hansısa işin dalında gediriksə, məqsədli şəkildə gedirik. Yəni, məqsədsiz o işin dalında heç kim gedə bilməz. Burada da Allah Taala iman gətirənlərdən oruç tutmağı istəyir. Deyir ki, sizdən öncəki ümmətlərə oruç tutmaq vacib buyurulduğu kimi sizə də vacib buyurulur. Demək ki, bizdən öncəki ümmətlərin də iman gətirənlərindən istənilib bu. Çünki onların da içərisində iman gətirməyənlər var idi. Burada bəzən bu orucun, belə deyim sizə, bəzən deyirlər, yox, mən oruç tuta bilmirəm. Mənim üçün çətindir, mən oruç tutanda başım ağrıyır, mən oruç tutanda hövsələm olmur, mən oruç tutanda bilmirəm, müəyyən belə də bəhanələr. Amma iman gətirənlər xitabını özündə hiss elədiyin zaman ki, Allah məndən istəyir, Allah mənə xitab eləyir. Allah mənə xitab eləyir deyəndə insanda bir o böyük yaradan, kainatı var edən, bütün varlığı idarə edən, mən yaratdıqları içərisində bir zərrəyəm, amma Allah mənə xitab eləyir. Nə qədər dəyər verir insana. O zaman insan özündə bir məsuliyyət hiss eləməyə başlayır. Mən inanmışam. Mən inanıram ki, onun huzuruna çıxacam. Mən inanıram ki, ona hesab verəcəm. Mən inanıram ki, məni yaradan odur. Mən inanıram ki, məni dünyaya gətirən də və dünyadan aparacaq yenə də odur, aparacaq olan. Mənə ruzini verən odur. Mənə xoşbəxtliyi, mənə səadəti verən odur. Mənə həyatı verən odur. Və mən
onun muhatabı, yəni belə deyək, onun xitab elədiyi şəxsiyyətim. Nə qədər böyük bir məsuliyyətdir. Və o zaman oruç tutmaq asanlaşır. O zaman oruç tutmaq, o zaman hiss edirsən ki, Allah mənə deyir. Mən hər zaman bizim dini sahədə çalışan insanlara, Quranı oxuyan və ya özünü müsəlman bilən insanlara hər zaman deyərəm ki, düzdür, Quran-ı Kərimin ərəbcəsini oxumaq gözəldir. Allahın göndərdiyi ayətlərdir, Peyğəmbərimizin danışdığı dildir, ərəb dili, Allahın danışdığı dildir. Amma biz türk olduğumuz üçün, azərbaycanlı olduğumuz üçün, bizim anladığımız dildə Quran-ı Kərimi oxusaq daha yaxşı olar. Ərəbcəsini oxuyaq, gözəl. Amma biz bilək ki, 6236 ayət mesaj göndərib Yaradan. Mənə nə deyir? Ona görə də hər bir müsəlman Quran-ı Kərimi Azərbaycan dilində, ana dilində oxumalıdır. Şahin müəllim, belə bir fikir yarandı məndə. Yəni, görsünüz, hər birimizin evimizdə Quran-ı Kərim kitabı vardır. Yəni, biz o kitaba güvənirik, inanırıq. Görsünüz, dünyada nə qədər hadisələr baş verir, yanğınlar, fəlakətlər baş versə də belə, həmişə Quran-ı Kərim kitabı yəni, eyni şəkildə qalır. Nə yanır, nə onu külək aparır, nə qasırıq aparır. Yəni, eyni şəkildə, yəni, o kitabın, Quran-ı Kərimin yəni, müqəddəsliyini bir daha sübut edir. Və görürsünüz, biz bəzi insanlar vardır ki, görürsünüz ki, ərəb dilində siz dediyiniz kimi oxuya bilməsələr də o kitabı açmaq, onu bir vərəkləmək, ona bir salavat vermək, üzünə çəkmək. Onlar insanın daxili aləmində o qədər əhval ruhiyyə yaradır və insana enerji verir. Yəni, oxuya bilməsək də belə, qəlbimiz Quran-ı Kərimlə səslənir və həqiqətən də çox yaxşı məqamlara toxunduğu şey, əgər bugün ərəb dilini bilməyənlər vardırsa, Quran-ı Kərimi Azərbaycan dilində, yəni özümüzün ana dilində oxuyub onun mahiyyətini başa düşmək lazımdır. Şərt odur. Çünki Allah bizə boşuna göndərmədi bu kitabı. Allah bizə, əfsuslar olsun ki, bu günləri bir çox insanlar Quran-ı Kərim deyəndə sadəcə qəbristanlıqda oxunan bir kitab xatırlayırlar. Əsla yox. Təbii ki, Quran-ı Kərim deyəndə hüzür yerlərində, yas mərasimlərində oxunan bir kitab xatırlayırlar. Halbuki, Allah Teala onu nə qəbristanlıqda oxunsun, nə hüzür yerlərində oxunsun deyə göndərmədi. Bir həyat kitabıdır, bizə istiqamət verən kitabdır, bizə yön verən kitabdır, bizə yaxşını, pisi anladan kitabdır, bizə keçmişdən və gələcəkdən xəbər verən kitabdır, bizə Peyğəmbərlərin ibrətli həyatlarında olan ibrətli hadisələri anladan kitabdır. Xoş o insanların halına ki, təqvalı ola Allahın Quran-ı Kəriminin olan kitabını, müqəddəs kitabından bir ayə oxuya və o ayənin mahiyyətini başa düşüb insanın daxili aləminin təmizlənməsinə bir yol açan bir kitabdır. Növbəti bir sual vermək istəyərdim sizə. Təqvalı olun sözündəki məqsəd nədən ibarətdir? Ayətin elə məzmununa baxsaq, təbii ki, oruç tutmaqdan məqsəd, bizim namaz qılmağımızdan məqsəd, bizim haca getməyimizdən məqsəd, bizim dinimizdə bir usul-i-din var, bir də furu-i-din var. Usul-i-din bizim inandığımız dinin əslini, kökünü təşkil edir. Yəni, inancımızın əsasını təşkil edən usul-i-din. Usul sözü əsl sözünün cəmidir, yəni əsilləri mənasında. Yəni, burada başda Allaha inanmaq, sonra onun adil olduğuna inanmaq, sonra Peyğəmbərlərin onun tərəfindən göndərildiyinə inanmaq, sonra imamların haqq tərəfindən seçildiyinə inanmaq, beşinci isə qiyamətin qopacağından sonra, qiyamətdən sonraki cənnətə və cəhənnəmə, yəni diriliş gününə, məad deyirlər buna, qayıdış gününə inanmaq. Dinimizin əsasını təşkil edir bunlar. Yəni, bunların hər hansı birində insan tərəddüd edərsə, sağlam müsəlman sayılmaz, kamil müsəlman sayılmaz. Yəni, bunlara inanacaq. Bu, bizim inancımızın əslini təşkil edir. Bir də furu-i-din var, bizim görəcəyimiz işlər. Yəni, inandıq, sonra əməl etmək, inandığımız kimi yaşamaq, inandığımız Allaha ibadət və itaat etmək. Və ibadət etdiyimiz zaman, İbadət dediyimizdə sadəcə namaz qılmaq deyil. İbadət deyəndə bir çox insanlar sadəcə namaz qılmağı başa düşürlər. İbadət abdun sözündən də ərəb dilində qul olmaq. Yəni, yaradana qul olmaq. Yaradana qul olan, böyük alimlərdən birisinin sözü var, yaradılana kölə olmaz deyir.
yaradana qul olan birisi yaradılana kölə olmaz. Bütün Allahın əmirləri ki var Quran-ı Kərimdə bizə bunu etməyiniz vacibdir deyir, bunu edin deyir. Onların hər birisindən məqsəd bizi bax bu təqvaya yetişdirmək üçündür. لَعَلَّكُمْ تَتَّقُونَ Bəlkə bunun vasitəsi ilə siz təqvalılardan olasınız. Yəni, bütün qüsurlardan təmizlənəsiniz, çirkinliklərdən təmizlənəsiniz. Siz bir mənəvi cəhətdən saflaşasınız, mənəvi cəhətdən paklaşasınız. Bəzən olar da, insanlar var ki, baxırsan ki, hərəkətlərinə, baxırsan danışığına, yəni bu adam ancaq fitnə fəsad yaymaq, başqalarını aşağılamaq, özünü yuxarı tutmaq, mən niyə onunla barabar olmalıyam, o məndən aşağıdır. Yəni bir, içərdə bir, belə deyim, təkəbbürlük var, içərdə bir pis bir şeylər hiss eləyirsən. Əlbəttə ki, yəni təqvalı olun, bəlkə pis əməllərdən çəkinəsiniz, yəni qüsurlardan təmizləsiniz. Şeytanla mübarizədə, nəfsinizlə mübarizədə siz qalib gələsiniz. Bu çox önəmli bir məsələdir, təqva məsələsi. Bir də bir şey deyim sizə, bizim içərimizdə bir nəfs var. Bəzən sual verirlər bizə ki, bəs siz deyirsiniz ki, Ramazan ayında şeytanlar zəncirlənir. Bu şeytanlar zəncirlənirsə, o zaman bu Ramazan ayında günah işləyənlər necə günah işləyirlər? Bizim bir, belə bir şey deyim, insanların bir hissəsi, bir qismi, o günah işləyən insanları deyək, şeytan olmadan da artıq o günahı eləyirlər. Bəli. O qədər təkrar eləyiblər ki, şeytan artıq orada oldu və ya olmadı, bizə vəsvəsə etdi və ya etmədi, qulağımıza bir şeylər fısıldadı və ya fısıldamadı, insan artıq onu təkrar etdiyinə görə şeytan olmadan da o günahı eləyir artıq. Ona görə də bu Ramazan ayında o qüsurlardan, etdiyimiz o qüsurlardan təmizlənmək üçün fürsət aydı. Başqa vaxtlarda bəlkə də hər hansı bir qüsuru tərk eləmək istəsək, şeytan gəlib fısıldayar ki, yox, sən bunu etməlisən, bundan yaxşı bir şey yoxdur, sən beləsən, sən beləsən, bizə bir istiqamət verər və ya bizi o işi tərk eləməyə mani ola bilər. Amma bu Ramazan ayı həqiqətən də fürsət aydı. Fürsət aydı, əlbət ki, yəni bilmirik növbəti Ramazana qədər nə olacaq, harada olacaq, onu da biz deyə bilmərik, çünki hər birimiz Allahın günahkar qullarıyıq. Biz hər zaman, yəni bu ayı fürsət ayıdır. Hər bir insan üçün bir şans ayıdır. Nəfs məsələsinə toxunduz. İnsanın nəfsi bütöv olarsa, o imanlı şəxsinə sayılə bilər. Yəni bu baxımdan deyək ki, əgər insanın nəfsi bütövdürsə, yəni o Allahın yolunda nə etsə belə, Allaha artıq acahdır ki, o hansı yolla gedir, hansı istiqamətlə gedir. O insan necə bir insandır? Ona görə də çox yaxşı məqamlara toxunduz, Şahin müəllim. Təqvalı olaq, imanlı olaq, imanlı olaq, inamlı olaq. Böyük xoşbəxtlikdir, həm təqvalı olasan, həm inamlı olasan, həm də imanlı olasan. Növbəti sual vermək istəyərdim sizə. Nəfsi tərbiyə necə olmalıdır? Ən böyük sıxıntılarımızdan birisidir nəfs məsələsi. Nəfs məsələsi, nəfs ümumiyyətlə hər kəsin daxilində olan bir varlıqdır, belə deyək. Hər kəsin iç dünyasında olan bir varlıqdır. Biz şeytana qulaq asmaqla yanaşı, şeytanın pıçıltılarına, şeytanın vəsvəsələrinə qulaq asmaqla yanaşı, deyək ki, ona bəzən tabi olmaqla yanaşı, bəzən bizə bir istiqamət verən nəfs deyə bir varlıq var içimizdə. Bu nəfs bəzən o qədər özünü böyük görür ki, hətta nəinki ilahi əmirlərə tabi olmaq, özünün istədiyi kimi yaşamaq istəyir. Bəzən insanlar var, görərsən deyərlər ki, əşi, nə Allah, nə Quran, nə Peyğəmbər, nə din, nə qiyamət, nə cənnət, nə cəhənnəm, əşi, kim oradan gəlib xəbər gətirsin? Bəzən bu xitabı deyirlər, hətta mənim özümə də bir neçə dəfə bir dənə sual verir, kim oradan gəldi, bizə xəbər gətirdi ki, siz cənnətdən, cəhənnəmdən danışırsınız? Mən o insana bir neçə dəfə olub ki, fərqli-fərqli insanlara, kimi bıraxdılar ki, gəlmədi? Elə biri, bəlkə elə istədiyimiz vaxt gedərik, istədiyimiz vaxt gələrik. Öz başınalıqdır ki, Yaradan istədiyi vaxt bizi bu dünyadan aparır, Yaradan istədiyi vaxt bizi bu diriliş günündə, qiyamət dediyimiz, yenidən həyat verəcək, yenidən qaytaracaq. Və o ki, qaldı oradan kim gəldiyinə, Peyğəmbərimizin Meraj hadisəsi olub.
Peygamberimiz Miraçda olarkən bütün bu cənnətlikləri, cəhənnəmlikləri, cənnətin özünü, cəhənnəmin özünü və səmanın qatlarında olan peyğəmbərləri ki, bu günləri biz deyirik ki, o peyğəmbərləri ölmüblər. Onları gördü və Allahla kəlmə kəsdi, Allahla danışdı. Peyğəmbərimizə inanan bir insan, Miraç hadisəsini bilən bir insan o sualı verməz. Ki, kim oradan xəbər gətirdi? Peyğəmbərimiz, əgər inanırıqsa. Və bir də bizim o nəfs dediz, həqiqətən də çox önəmli bir məsələdir. Bəzi insanlar olar ki, nəfs onu idarə eləyər. Bəzən insanlar olar ki, onlar nəfslərini idarə eləyər. Çünki bayaq bir cümlə işlətdik, bəziləri deyərlər ki, mən istədiyim kimi yaşayaram, istədiyim həyatı yaşayaram, mənə kimsə mani ola bilməz, mənə kimsə qarışa bilməz, istədiyimi yiyərəm, istədiyimi içərəm. Burada artıq nəfs idarə eləyir. Çünki nəfsdə ego var. Nəfs özünü daima yuxarı görür. Nəfs özünü daima fərqli görür. Mən sıradan biri deyiləm, mən onlar kimi deyiləm. Onların qabağına mən gedib onlara salam vermərəm. Onlar mənə yaxınlaşsınlar, salam versinlər. Onlar mənə yaxınlaşsınlar, bir şey istəsinlər. Mən olmaz, olmaz, yox. Mən bunların hamısını bizə dedidən nəfsdir. Bismillahirrahmanirrahim. Ərəaytə məni təxəzə iləhəhu həvahu. Ey rəsulum, sən nəfsini özünə Allah edəni gördünmü? Allahın əmirləri bir kənara, Allah düzdür, sən deyilsən, amma mən bu cür yaşayacağım. Allahın əmirləri bir kənara, istədiyim kimi yaşayacağım. O zaman nə olur? Allah Allahlıqdan çıxır, nəfs bizim Allahımız olur. Nəfs bizə yön verən olur, nəfs bizə istiqamət verən olur. Və bu nəfsi elə çox yerinə düşdü həqiqətən də. Tərbiyə etmək Ramazan ayında çox asandır. Başqa aylarda çətindir. Niyə çətindir? Çünki bizim tarixi, daha doğrusu dini kitablarımızda belə bir hədis var. Deyir, Allah Taala nəfsi yaradanda nəfsdən soruşur. Sən kimsən, mən kiməm, deyir. Nəfs ego olduğu üçün nəfs deyir ki, sən sənsən, mən də mənəm. Təsəvvürəsiz, bu günləri bəzi insanlar o həddə gəlib çatırlar ki, nə Allah elə, mən xırda bir varlığam ki. Həmin nəfsdir bunu dedidən. Nəfs deyir ki, sən sənsən, mən də mənəm, deyir. Allah Taala deyir ki, bunu bir cəzalandıraq, bir ağlını başına gətirək. Və müəyyən cəzalar. Və hətta deyir ki, bunu atın bir atəşin içinə yansın. Nəfsi atırlar atəşin içinə, bir müddət yanan nəfsdən soruşur yaradan. Sən kimsən, mən kiməm, deyir. Yanmasına belə baxmayaraq, nəfs yenə təkəbbürlük göstərir. Sən sənsən, mən də mənəm, deyir. Yanır, atəşin içində yanır. Allah deyir ki, bunu atəşdən çıxarın, bunun qidasını kəsin. Qidası kəsilən nəfs bir müddət, bir gün, üç gün, bizim dilimizlə el məsələ desək, 5 gün, 10 gün ac qalır və ac qaldığı zaman artıq ehtiyaclı olduğunu hiss eləyir. Aciz olduğunu hiss eləyir. Bunun bir dənə o qidası olmadığı zaman halsız olduğunu hiss eləyir. Bunu bir məxluq olduğunu, yaranmış olduğunu və bir yaradanın olduğunu hiss eləməyə başlayır. Ac qalan, qidasız qalan bir müddət nəfsdən yaradan soruşur. Sən kimsən, mən kiməm, deyir. Nəfs artıq başa düşüb kimliyini. Nəfs deyir ki, sən aləmlərin Rəbbi, mənsə aciz bir qulunam. Nəyin sayəsində o qidasının kəsildiyini, aciz olduğunu hiss edir. Bu Ramazan ayında, bax, bu Ramazanın, oruç tutmağın bizə verdiyi o gözəlliklərdən birisi də budur ki, biz o içimizdə olan nəfsin istədiklərini verməyərək, ac saxlamaqla, susuz saxlamaqla ona bir dərs vermiş, ona bir yön vermiş oluruq ki, və onu tərbiyə etmək üçün bu Ramazan ayı bizə bir fürsətdir. Mart ayının 29-unda bizim Qədr gecələrimiz başlayır. Qeyd etdik ki, Qədr gecələrdə müqəddəs gecələrdən biridir. Və istəyərdik ki, bu Qədr gecələrin mahiyyəti haqqında balaca bizə bir arayış verərdiniz. Diqqət eləsək, Qədr gecəsi haqqında Yaradan özü möhtəşəm kitabında 1000 aydan üstündür ifadəsini işlədir. Bir gecə, Bismillahirrahmanirrahim, Leylətül qadri xayrun min əlfi şəhr. Bir gecə 1000 aydan üstündür. Və
Başka bir ayətdə Allah Teala deyir ki, biz Qur'anı, yəni onu, o deyəndə bütün o sözündən məqsədi, bütün din alimləri, odan məqsəd Qur'an-ı Kerimi deyirlər. Biz onu Ramazan ayında nazil etdik. Biz onu Qədir gecəsi nazil etdik. Qədir gecəsi nazil etdik. İnna enzelnahu fi leylatil qadr. Biz onu, o nədir ümumiyyətlə? O qədər dəyərli bir şeydir ki, Allah ona xüsusi vurğuluyur. Və ilk surələrdə, daha doğrusu Fatihə surəsindən sonra gələn Bəqərə surəsinin elə əvvəlində Yaradan deyir ki, Zəlikəl kitabu lə raybə fih. O kitab ki var, əlinizdə olan o kitab ki var, onda zərrə qədər şək şübhə yoxdur. Və həmin o kitabı ki, qabağımızda bu günləri biz onu oxuyuruq, həmin o kitabı da Yaradan deyir ki, biz Qədir gecəsi nazil etdik. Və həmin bu kitabdır ki, bütün dünyanı heyrətə gətirib. Həmin bu kitabdır ki, bütün dünya bundan istifadə edir. Və həmin bu kitabdır ki, saxtalaşmayıb. Həmin bu kitabdır ki, kimlərinsə əlində oyuncağa çevrilməyib. Redaktə olunmayıb. Redaktə olunmayıb. Həmin bu kitabdır ki, bu bizə keçmişdən xəbər verir, gələcəkdən xəbər verir. Bu bizə bütün dünyəvi elmlərdən məlumat verir. Kəhkəşə astronomiyadan məlumat verir, tibbidən məlumat verir, kimyadan məlumat verir, fizikadan məlumat verir. Dünyanın idarə olunmasından məlumat verir bizə. Qiyamətin qopacağı, hətta qiyamətdən sonrakı zamanda Quranın dörddə bir hissəsi ahirət dünyasından danışır. Öldükdən sonrakı həyatdan danışır. Cənnətdən, cəhənnəmdən, dirilişdən, qiyamətdən danışır. Həmin bu kitab. Qədir gecəsi yenə Ramazan ayının içərisində, gecələrin içərisində seçilmişdir. Qədir gecəsini deyir ki, biz buna bəzən Qədir gecəsi deməklə yanaşı, bir də Əhya gecəsi deyirik, Əhya. Əhya nə deməkdir? Həy sözündən oyaq qalmaq, ayıq qalmaq, oyatmaq. Canlı olmaq. Həmin gecəni Peyğəmbərimiz fərqli yaşamağımızı istəyir, düşünərək. Düşünər, dualar, namazlar. Əlbəttə, hətta mən bir şey sizə diqqətinizə çatdırım və tamaşaçılarımızın diqqətinə çatdırım. Quran-ı Kərimdə 50-60-a yaxın, 50-60 arası namazınızı qılın ayəti var. 5-6 məzmun ayətin məzmunu Ramazan haqqında, oruç tutmaq haqqındadır. Və 500-dən artıq bir xitab var. 500-dən artıq yaradan biri sizinə deyir. Əfələ təqilun, ağlınızı işlətməyəcəksiniz. Əfələ tətəfəkkərun, təfəkkür etməyəcəksiniz. Əfələ tətəzəkkərun, heç xatırlamayasınız. O qədər misallar çəkir ki, bizə uca yaradan. Bunun müqabilində bizdən düşünməyimizi istəyir. Və Peyğəmbərimiz elə bu ayətlərə istinadən, Bir saatin təfəkkürü bir ilin ibadətindən üstündür, deyir. Neçə tamaşaçı suallarımız vardı. Tükən Seyidova soruşur ki, əzanın səsi eşidilən kimi iftar açmaq lazımdır, yoxsa şam namazından sonra? Ümumiyyətlə, Ramazan ayında ilk necə ki, Allahu Əkbər sübh əzanında dedisə, biz artıq ağzımızda olan tikəni belə çıxarıb yerə qoymalıyıq, əgər o zamana qədər biz hələ yeməyə davam ediriksə, Əzan səsini eşitdiksə, o tikəni belə uda bilmərik. Onu çıxarıb yerə qoyacaq, ondan sonra orucumuzu davam edəcək. Və axşam əzanı Allahu Əkbər dediyi vaxtda biz yeməyə başlaya bilərik. Yəni, iftarımızı aça bilərik. Amma nə gözəl olar ki, bir müddət səbr eləyək, əzanı dinləyək, əzanı oruçlu ikən dinləyək və ondan sonra iftarımızı açaq. Bəzən də sualla soruşurlar ki, bu sualın biraz fərqli forması, əvvəl namazı mı qılaq, yeməyimizi yiyək? Fərqi yoxdur. İnsanın könlü hansını istəyərsə, onu seçə bilər. Yəni, istəyərsə birinci namazını qılıb, sonra yeməyini yiyər, istəyərsə yeməyini yeyib, sonra namazını qıla bilər. Hətta bizim tanıdığımız bir çox insanlar var ki, iftarını açır Allah-u Əkbər dediyi zaman, Əzan gedə-gedə, oxuna-oxuna, iftarını bir xurma ilə, bir su ilə açandan sonra və ya yüngülvarı bir sulu yeməkdən, şorbadan zaddan yeyib, namazını qılır, sonra oturub
yeməyinə davam edə bilərlər. Hacı xanım Rızayeva soruşur, o başdanlığa durmaq mütləqdirmi? Təbii ki, vacib deyil o başdanlığa durmaq, durub yemək yemək vacib məsələ deyil. Amma fəxri kainat, sevgili Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm deyir ki, sahura qalxın. Yəni, o başdanlığa qalxın. Çünki sahurda bir bərəkət var, deyir. Sahurda bir bərəkət var. Bir şeylər yeyin, bir şeylər istifadə eləyin ki, çünki axşama qədər də o insanlar ac qalacaq, yeməli və içilməli olan şeylərdən özlərini qoruyacaqlar, mədə boş qalmasın. Və Allah istəməz ki, biz xəstələnək, Allah istəməz ki, biz özümüzə zülm edək. Mədə axşama qədər ac qalacaqsa, o mədəyə bir şeylər atmalıyıq ki, o sonradan bizə fəsadlar törətməsin. Ona görə də vacib deyil, amma Peyğəmbərimizin etdiyi bir işdir ki, buna da sünnə deyirlər. Peyğəmbərimizin etdiyi işləri, yəni yaxşı olan, səvab olan işləri içərisində müstəhəb olan əməllərdəndir və savabı çox olan əməllərdəndir sahura qalxmaq. Leyla Həsənova soruşur, mən oruc tuturam, amma namaz qılmıram. Ümumiyyətlə, biz hökmlərə baxsaq, bunların hər birisi ayrı-ayrı hökmdür. Yaradanın əmridir. Namaz qılmaq da Allahın əmridir. Hacə getmək də Allahın əmridir. Xumsu zəkatı vermək də, yəni ehtiyac sahiblərinə əl tutmaq da, yardım etmək də Allahın əmridir. Yaxşılarla, Allaha yaxın olan insanlarla yaxın olmaq, Allaha düşmən olan insanlarla düşmən olmaq da Allahın əmridir. Və bunların bir-birisi ilə əlaqəsi yoxdur. Yəni ki, bunu etməsəm, bunu edə bilmərəm sözü yanlışdır. Ola bilsin, bir insan namaz qılmır, amma oruç tutmaq istəyir. Tuta bilər, inanır axı. Bayaq o ayətin əvvəlində, ey iman gətirənlər. İnanırsa ki, mən Allah qarşısına çıxacam, bir hesab verəcəm. O imanı, o düşüncəsi varsa tuta bilər. Yəni, orucunu tutmalıdır da. Amma nə gözəl olar ki, orucunu tutan bir insan eyni zamanda yaradanla danışığa girə. Namazı bəzən insanlar, çox-çox üzr istəyirəm, bəlkə də mən söhbətdən kənara çıxıram, namazı bəzi insanlar elə başa düşürlər, bəlkə elə əyilib qalxmaqdır və yaxud da ki, elə bir köhnə fikirli insanların, nə deyir bu namaz, mən elə işlər görürəm ki, namazdan da, namaz qılanlardan da artıq savab qazanıram deyən insanlarla biz qarşılaşırıq. Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm namaz haqqında bir neçə cümləsi var ki, o möhtəşəmdir. Əs-salətu nurun, namaz bir nurdur deyir. Əs-salətu silatun bəynəl abdi və rabbihi, namaz yaradanla, Rəbbinlə yaradılan arasında bir rabitədir. Yəni, onunla ünsiyyətə girməkdir, onunla danışığa girməkdir. Hətta Quran-ı Kərimin bir ayətini mən Ənkəbut surəsində, Bismillahirrahmanirrahim. İnnə salətə tənhə anil fəhşəyi vəl münkər vələ zikrullahi əkbərdir. Namaz insanları pisliklərdən və çirkinliklərdən qoruyur və Allahı yad eləmək üçün ən böyük zikirdir. Namaz bizi qüsurlardan təmizləyir. Qüsurlardan təmizlənmək istəyiriksə, namazsız, orucsuz, Allahın əmirlərindən kənarda mümkün deyil. Biz qüsurluyuq. Yaradan bizi bu şəkildə yaradıb. Təmizlənməyimiz üçün də orucumuzla bərabər namazımızı da qılacaq ki, inşallah biz daha kamil müsəlman olmağa çalışaq. Biz namaz qılarkən Allahla rabitə yaradırıq. Və unutmayaq ki, namaz bitdikdən sonra biz əllərimizi Allahın dərgahına açıb, Allah Taaladan istədiklərimizi istəyirik. Nə yaxşı, siz demişsən, olar ki, həm oruc tutasan, həm namaz qılasan və Allahına əl açıb, bağışlanmağını və Allahdan istədikləri istəyəsən, Allah Taala hər birimizi bu nemətdən binəsib etməsin. Şahin müəllim, bizim verişimizin bir ənənəsi vardır Ramazan ayında. İstəyərdik bir sonda bir dua işləyək sizdən. Bismillahirrahmanirrahim. Udu'uni əstəcib ləkum. Mənə dua edin, sizin dualarınızı qəbul edin. Həqiqətən də çox möhtəşəm bir şeydir. Allah Taala vermək istəyir, bizə lütf eləmək istəyir, bizə ruzini verməyi təbii ki, onun əlindədir. Bizə xoşbəxtliyi, bizə səadəti, bizə bütün nemətləri verən odur. Və bu nemətləri vermək istəməsə idi, Allah istəməyi bizə verməz idi. Həqiqətən də, Udu'uni əstəcib ləkum, məni çağırın, Udu'uni, məni çağırın, mənə dua edin, dualarınızı qəbul edin. İnşallah Allah
dualarımızı xüsusən bu mübarək Ramazan ayında və qarşımızda Quran var. Allah Teala inşallah bu göndərdiyi elə Qurana xatir bizi Qurandan ayrı salmasın. Biz möhtəşəm, gözəl, həqiqətən də mən deyərdim ki, Azərbaycan dünyanın incilərindəndir. Azərbaycan təbiəti, Azərbaycan deyim ki, respublikası mövqe olaraq, təbiət olaraq həqiqətən də çox gözəldir. Bizim ana vətənimizdir. Allah Teala bu Ramazan ayına xatir bizim ana vətənimizdə, bizim Azərbaycanımızda bütün bu mübarək Ramazan ayında oruç tutan insanlarımızın oruçlarını qəbul eləsin. Bütün ehsan verən vətəndaşlarımızın ehsanlarını qəbul eləsin. Günahlarının bağışlanmasını istəyən vətəndaşlarımızın inşallah günahlarını bağışlasın. Allah Teala bu mübarək Ramazan ayında şəhidlərimizin ruhlarını şad eləsin. Bizə bu yurdu, xüsusən də ki bizim yaralı yerimiz bir Qarabağımız var idi. Həm də olsun bu günləri Qarabağımız artıq işğaldan azaddır. Allah Teala bu uğurda can verən, bu uğurda fədakarlıq göstərən, bu uğurda hər şeyi ilə sinəsini qabağa verən şəhidlərimizin ruhlarını şad eləsin. Allah Teala bizim üç rəngli bayrağımız ki var, o üç rəngli bayrağımızı inşallah mən ümid eləyirəm ki biz dualar elirdik. Allahım Şuşanın bağrında dalğalandırmağı nəsib elə deyə dua elirdik. Xan kəndində dalğalanmağı bizlərə nəsib elə deyə dua elirdik. Mən bu günləri dua eləyirəm ki Allahım bizim üç rəngli bayrağımızı Yerevanın tam mərkəzində, bizim qədim İrəvan torpağı, İrəvan xanlığı, İrəvanın tam mərkəzində Azərbaycan bayrağının dalğalanmasını bizlərə nəsib eləsin. İnşallah gözəl duadır. Biz də bu dualara qoşulub minçərə amin deyirik və tamaşaçılarımız adından, öz adımızdan sizə öz dərin minnətdarlığımızı bildiririk ki, bugün bizim tamaşaçılarımız üçün içinizdən gələn bildikləriniz, o dini elminizi bugün bizim tamaşaçılarımız üçün çatdırdınız. Çox sağ olun, minnətdarıq. Əziz tamaşaçılarımız, bugün biz Ramazan ayından söhbət açdıq. Ramazan ayında biz nələr etməliyik? Ramazan ayı bizlərə nə verir? Ramazan ayı bizdən nə istəyir? Allah Taala bizi hansı yola istiqamətləndirir haqqında bu mövzulara bir aydınlıq gətirdi verişimizin qonağı. Mən isə sonda sizə belə bir xitabən demək istəyərdim ki, Allahım zor olanı asan eylə, uzaq olanı yaxın eylə, dərdi olana dərman eylə, sənə güvəndik, sənə dayandıq, hər işimizin sonunu xeyirli eylə. Elə bu minvalla mən sizinlə sağollaşıb, Allah'a amanda deyirəm.